Herkese salam, hər birinizi xoş gördük. Biz bugün bu videoda bərabərsizliklər dərsinin izahına baxacaq. Bərabərsizliklər biraz geniş mövzudur. İlk növbədə başlayaq, intervallardan danışmaq istəyirdik. Deməli, məsələ yazır ki, A kiçikdir, X, o da kiçikdir, B'de. Yəni, belə deyək, X A'dan böyük bərabər, B'dən kiçik bərabərdir. Bunun ədəd oxu üzərində göstərilməsini... Yine de doku çekeyim. Ben indim. Gösterdik de biz burada gördüğümüz gibi beraberliğe göre, beraberlik işaretine göre A'nı da B'ni de nöqtə kimi götürürük. Yani daxil A ve B daxildir. Deməli X de bunların arasında bir qiymet alır. A'dan, baxın A'dan büyükler, B'den ise kiçikler. Ve B ile A'da, B'de A'da her ikisi daxil. Sonra A kiçik beraberdir. İkisən ikis A'dan böyük beraber, B'den ise sadece kiçikdir. Onda bizim burada aralığımız olacak. Baxın A'nı daxil götürəcəyik. B'ni ise daxil olmayan. Ve bu aralıqda. Bunu aslında belə biz oxu üzərində göstərdik. Bir de şəkildə də yaza bilərik. Burada A'da B'de daxildir. Bu gördüyünüz qapalı mötərizə daxil olmadı. Yəni A da burada daxildir. B'de daxildir. Ancaq burada isə A daxildir. B daxil deyil deyə açıq mötərizə yazırıq. Daha sonra A kiçikdir. İkiz. Yəni ikiz A'dan böyük. B'den isə kiçik bərabərdir. Bu zaman artıq biz A tərəfi açıq qoyacaq. Bir tərəfdən açıq olacaq. Çünki A burada daxil deyil. A'nı almır. Bu demək ki, A qiymətini almır. B'ni isə daxil götürəcək. Və bu aralıqda, bunu isə bərabərsiz şəklində göstərəndə A daxil deyil, B daxildir. Daha sonra nə A daxil deyil, nə B daxil deyil. Və yaxud da ikiz A'dan böyük, B'dən kiçikdir. Artıq bərabər sözünü burada demirik. Bərabər deyil. Burada oxumuzu yazsaq, A'nı da, B'ni də boş kimi götürürük və bu aralıqda yerləşir. Daha sonra A, B intervalı. İnterval şəklində göstərsək. Burada, baxın görürüm, A'da, B'də daxil deyil. Daha sonra yaza bilərik, X'imiz böyük bərabərdir A'dan. Yəni, A'dan böyük qiymətlər alır və A'nın özü də bura daxil olmaqla. İndi, A'nı nöqtə kimi götürürük. Aralıq yox. A daxil ve X bundan böyüklərdir. Baxın, böyüklər bu tərəfə doğru gedir. A'dan böyüklər. Onda bu hissəni işarələyəcək. Və bunu yazırıq ki, A'dan müsbət sonsuzluğa qədər. Və sonsuzluğu heç vaxt qapalı mötərizə ilə yazmırıq. Həmişə açıq mötərizə ilə yazmalıyıq. Bərabərdir. Sonra, daha sonra yazmaq olar. X-imiz böyükdür A'dan. İndi A'nı. Biz yazırıq ancaq A'nı nöqtə kimi yox, aralıq kimi yazırıq. Çünki A bura daxil deyil və A'dan böyüklər. Çünki ikiz A'dan böyüklər. Baxın, bu tərəfə doğru getdikcə böyür. Bu zaman A, A'dan müsbət sonsuzluğa qədər. Sonra yazmaq olan ikiz kiçik bərabərdir B'dən. İndi burada qeyd edək. İşte bax. Burada B'ni nöqtə kimi götürürük. B. Və B'dən kiçiklər bu tərəf olduğuna görə, baxın, A buradakı qiymətləri alır. Artıq sola doğru getirsə bizə bir sərhəd qoymur. Sadəcə sağdan B'yə qədər bir sərhəd qoyur. B'dən böyük ola bilməz. Və bu tərəfdə bilirik mənfi sonsuzluğumuz var. Bu tərəfdə müsbət sonsuzluğumuz var. Yəni, mənfi sonsuzluqdan başlayır. B'dən sola doğru istənilən qiyməti ala bilər. Ancaq sağa doğru getdikcə artıq B'ye qədər qiymətlər ola bilər. B özü də daxil olmaqla. Ona görə bunu da yazırıq. Mənfi sonsuzluqdan B'ye qədər. B də daxil olmaqla. Daha sonra yazaq. X-imiz kiçikdir B'dən. Yenə ancaq B'ni də almır. B'ye qədər alır. Məsələn, B deyim bunu sizə. Tutalım, burada B deyil, 5-dir. Burada 2 Baxın, 5'e kadar bütün kıymetler alır. Ancaq 5'e almır. Yani bu ne demektir? Məsələn, gəlir, alır burada
4 tam 4 tamında 9. Bakın burada var 4 tamında 9. Sonra biraz yakında 4 tam %9. 4 tam %9. Daha düz 4 tamında 9. 4 tam %99. 4 tam %999. 4 tam 10.999. Bunların her birini alır getdikcə burada sonsuz sayda ədəd böyüdə bilərik biz deyə bilərik. Ancaq 5-ə heç vaxt 5-i almır və yaxud da 5-i aşmır. 5-i keçmir, 5-i də almır. Ancaq 5-ə qədər 4 tam 999 istənilən qədər 9 yaza bilərsiniz. Bunları alır, ancaq sadəcə 5-i almır, 5-ə çatmır. Ancaq burada da, məsələn, burada B-nin yerinə 5 olmuş olsaydı, yenə 5-i alır, 5-in özündə alır. Ancaq 5 tam milyonda 1 belə olsa onu almır. Yəni 5-i aşa bilmir artıq. 5 onun üçün bir sərhəddir. Sonra bir də yaza bilərik. Bunu yazdıq. Burada da yazalım. İkiz. Deməli, mənfi sonsuzluqdan. Bu da B-di. B-yə qədər. Ancaq B-ni də almır. B-də açıq mötərizə. Sonra bir də yazarıq. İkiz daxildir. Həqiqət ədədlər çoxluğuna. Bu zaman ədəd oxu üzərində göstərsək. Bütün ədəd oxunu. Yəni, bütün qiymətləri alır. Bu zaman deyilir, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. İndi danışaq çoxluqların və yaxud da çoxluq yox, intervalların birləşməsindən və yaxud da kəsişməsindən. Deməli, biz birləşməni və kəsişməni necə göstərdik? İndi bir dənə, belə deyim, interval göstərəcəm, bir cüt. Onların üzərində həm birləşməni, həm də kəsişməni təsvir edəcək. Məsələn, deyir ki, mənfi sonsuzluqdan 18-ə qədər və sonra necə deyək, mənfi 3-dən olsun müsbət sonsuzluğa qədər. Buranı başqa ədəd də göstərmək var. Göstərəcəm, başqa ədəd də göstərərəm. İndi məsələn yazırıq. Birinci bu intervalı tətbiq yazaq. Mənfi sonsuzluqdan 18-ə qədər. Burada 18-i qeyd edirəm. 18-i açıq qeyd etdim. Çünki 18 göründüyü kimi daxil deyil, açıq mötərizədir. Və bu birinci birinci intervalımız. Mənfi sonsuzluqdan 18-ə qədər. Və digəri isə mənfi 3-dən artıq mənfi 3-ü dolu göstərim. Müsbət sonsuzluğa qədər. İndi bunların bizə desə ki, kəsişməsini göstərim, intervalların kəsişməsi. Kəsişmə bu cür yazırıq, baxın burada kəsişməni biz yazırıq belə. Bu zaman burada kəsişmə sadəcə baxın ortaq olan hissələrdir. Yəni həqiqətən biz bunu çoxluqlarda da keçmişik. Yəni kəsişmə nə idi? Bunların ortaqları, ortaq olanları. Bu zaman nə olur bunların kəsişməsi? Baxın, mənfi 3-də daxil olmaqla. Hansı ki, baxın, bu ştrixlər üst-üstə düşür. Bu ilə bu. Bunları biz kəsişmə götürürük. Mənfi 3 və 18. 18-də daxil olmamaqla. Birləşməsi isə, burada görün ki, baxın, bu ştrix hardan başlayır, harda bitir. Mənfi sonsuzluqdan başlayır, müsbət sonsuzluğa qədər davam edir. Onda bunların birləşməsi bütün ədəd oxu, yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər və yaxud da bütün həqiqi ədədlər deyə bilərik. Nə gəlir burada müsbət sonsuzluq yox. Məsələn, olsaydı 25, məsələn 25-də daxil olsaydı. Gələcəkdir bura qədər 25 daxil olmaqla artıq müsbət sonsuzluğa ehtiyacımız yoxdur. Onda bunların kəsişməsi yenə bu olacaqdır. Ancaq birləşməsi mənfi sonsuzluqdan gələcəkdir 25-ə qədər. 25-də daxil olmaqla birləşməsi. Bir yönündə, bir başqa necə deyil, versiyanda deyək. Məsələn, gəlir mənfi sonsuzluqdan 4-ə qədər. Tutam 4-ə daxil olsun. Və 12-dən müsbət sonsuzluğa qədər. Müsbət sonsuzluğa qədər. İndi bizə deyir ki, bunların yenə kəsişməsini və birləşməsini tapın. İndi yapışdıraq burada. Dənə açaq, ədəd oxumuzu çəkdik. Deyək. Aha.
İndi bu ədəd üzərində biz birinci mənfi sonsuzdan 4-ə qədər. 4-də daxil olmaq. Burası 4, mənfi sonsuzluqdan 4-ə qədər. 1-də 12-dən müsbət sonsuzluğa qədər 12 boş daxil olmaq. 12-dən müsbət sonsuzluğa qədər göstərdik. İndi bunların kəsişməsi nədir? Baxın, heç bir yerdə bunların ştrixlər üst-üstə düşmür. Ona görə bunların kəsişməsi boşluqdur. Kəsişmirlər. Bəs birləşmə? Deməli, birləşməsini götürdük ki, yazıq mənfi sonsuzluqdan 4-ə qədər birləşmə birləşir 12-dən müsbət sonsuzluğa qədər. İndi bu bərabərsizliklərdə, misallarda fərqli-fərqli versiyalar ola bilir. Bunlar isə artıq test izahlarında daha dəqiq öyrənəcək. İndi keçək bərabərsizliklərə. Bu da qədər intervallardan danışdıq. İndi bərabərsizliklərə baxaq. İlk növbədə başlamamışdan əvvəl demək istəyirəm ki, əgər biz A, X, məsələn, belə deyim, bunu belə yazmayaq. Necə deyim sizə? Tutalım, X böyükdür A. Bu bərabərsizlikdir. Əgər biz bərabərsizliyin hər tərəfini müsbət bir ədədə vurduqda və yaxud da böldükdə işarəni dəyişmirik. Məsələn, 2-yə vuraq hər tərəfini, müsbət 2-yə. Olacaq 2x böyükdür 2a-dan. Və yaxud da 2-yə bölək hər tərəfini. 2-yə bölsək, x böl 2 böyükdür a böl 2 olacaq. 2-yə bölsək, müsbət 2-yə. Amma mənfi ədədə vurduqda və yaxud da böldükdə mütləq işarəni dəyişməliyik. Əksin olaraq, necə yəni? Göstərək onda, məsələn, x böyükdür a-nı vururam mənfi 2-yə. Onda nə olacaq? Mənfi 2x kiçikdir mənfi 2a. İşarə mütləq dəyişir. Və yaxud da mənfi ədədə böldükdə. Mənfi 2-yə böldükdə, məsələn, bölək mənfi 2-yə. Onda olur x bölünsün, mənfi 2x bölünsün 2, kiçikdir, a bölünsün 2, mənfi. Hər tərəfini mənfiyə böldük. Bu belə də ola bilər. Məsələn, bunu bir nümunə kimi göstərək. Yazılıb ki, mənfi 2a, mənfi 2x kiçikdir 14-də. İndi biz bunu mənfi 2-yə böləcəyik. Mənfi 2-yə. Onda nə olacaq? 2-s belə olacaq. Böyükdür, 14 bölünsün mənfi 2. Artıq işarəni dəyişdim. Baxın, gördüyünüz kimi əksinə dəyişdim. 2-s böyük olacaq mənfi 7-dən. Amma 2-2-s kiçikdir mənfi 14-də olsa, artıq biz mənfi ədədə bölmürük. Hər tərəfini biz burada gördüyünüz kimi mənfi 2-yə böldük. X-i tək saxlamaq üçün bu tənliklərdə də bir növ belə idi. Amma burada indi mənfiyə bölmürük, müsbətə bölürük de x-i dəyişməyəcək. X kiçikdir, mənfi 14 bölünsün 2. Artıq burada x kiçikdir, mənfi 7 olacaq. Baxın, bununla buna görürsün nə qədər fərq var. Burada x böyükdür, mənfi 7. Burada x kiçikdir, mənfi 7. Yəni, belə deyim sizə, x-in yanında duran ədəd mənfi olarsa, işarəni dəyişəcək sadələşdirəndə. Amma yox, qarşıda duran tək ədəd, dəyişənin yanında durmayan ədəd, belə deyim, mənfi olarsa, işarə dəyişikliyi olmur. Bu, eynən vurmada da belədir. Yəni, misallarda qarşımıza çıxacaq. Ondan əvvəl qeyd kimi demək istədim. İndi keçək bir dəyişənli xətti bərabərsizliklərə. Deyirik ki, A2 üstəgəl B böyükdür 0 və yaxud da kiçikdir 0, böyük bərabərdir 0, kiçik bərabərdir 0 şəklində olan, yəni burada böyük bərabər də 0 ola bilər, kiçikdir 0 ola bilər, kiçik bərabər də 0 ola bilər. Bu şəklində olan bərabərsizliklərə xətti bərabərsizliklər deyilir. Burada deyirik ki, A2 bunu necə həll edirik? Çıxılsın, A2 böyükdür. Mənfi B. Burada bir dənə böyüyə baxaq və yaxud da kiçiyə hər birini tətbiq etmək olar. Burada x-i tapırıq. X böyükdür, mənfi B bölünsün A. Əgər A müsbət olarsa. Çünki dedik ki, bayaq biz burada müsbət ədədə böldükdə, baxın, müsbət ədədə böldükdə işarə dəyişmədi. A-da müsbət ədədə, müsbət ədədə böldükdə işarə dəyişmədi. Amma əgər A kiçikdir 0 olarsa, mənfi ədədə olarsa, onda x kiçikdir, mənfi B bölünsün A olacaq. Bunu bir misal üzərində göstərə bilərik.
2x üstə gəl 7 böyükdür 0. Və yaxud da böyük dedik, kiçik bərabərdir 0. Burada yazırıq 2x kiçik bərabərdir mənfi 7. x kiçik bərabərdir mənfi 7 bölünsün 2. Bir də, əgər mənfi 2x üstə gəl 7 kiçik bərabərdir 0 olarsa, mənfi 2x kiçik bərabərdir mənfi 7 olur. Artıq x böyük bərabərdir mənfi 7 bölünsün mənfi 2 olur. Artıq mənfi 2-yə böldüyümüzə görə işarəni dəyişdik. Sonra bu, belə, bir dəyişən xətti bərabərsizliklər sisteminə baxaq. Bu nədir? 2 bərabərsizlik verilir. A1, x üstə gəl. B1 böyükdür 0. Bir de A2 ikiz üstə gəl B2 böyükdür 0. Şəkildə olan bərabərsizliklərə bir dəyişənli xətti bərabərsizliklər sistemi deyilir. Burada baxın, x-lər bunların hər ikisinə ödəyən x-lərdir. Yəni burada ikiz hər ikisini ödəyir. Hər iki bərabər bu tənliklər sisteminə oxşardır. Orada həllər cüdü hər ikisinin cavabıydı. İndi burada bunu necə tapırıq? Bir dəyişənin xətti bərabərsizliklər sistemini tapmaq üçün hər bir bərabərsizliyi ayrı-ayrılıqda həll edirik. Və daha sonra, baxın, burada belə olduğuna görə, mən əslində uşaqlar bunu çox vaxt qarışdırır. Mən deyirəm ki, burada bir, baxın, belə bir xətt çəkəndə bir iki hərfini oxşuyur. Biz bu zaman bunların kəsişməsini götürürük. Kəsişmə. Yəni, yenə deyirəm, bunların hər birini ayrı-ayrılıqda həll edirik. Bərabərsizliklər hər birini ayrı-ayrılıqda həll edirik. Məsələn, yuxarıda tapdıq ki, x tutalım, yazdıq ki, böyükdür, mənfi 1 böl a oldu. Aşağıda oldu, x kiçikdir, mənfi, yalnızca müsbət 1 böl a oldu. Yəni, kiçikdir, 1 böl a oldu. İndi bunların hər birini ayrı-ayrılıqda, yox, eyni ədəd oxu üzərində tapacaq. Məsələn, belə, sonra tutalım, bura qədər gəldi və buradan da bu misal üzərinə göstərmək olardı. Ancaq yaxşı olar ki, test tapşırıqlarında baxaq bunlara. Bundan sonra, dərs izahından sonra testlərində izah edəcəm. Orada yetərə qədər bundan aid nümunələr və yaxud da testlər var. Burada biz artıq kəsişməni götürəcəyim. Baxın, bu aralığı götürəcəyim. İndi bu bərabərsizliklər sistemi oldu. Sonra bir də var. Baxın, bu şəkildə göstərilir. Yazır ki, A1, 2, üstə gəl B1, böyükdür 0. A, yəni, bir də burada qeyd edim ki, baxın, bu böyükdür 0 da ola bilər, kiçikdir 0 da ola bilər, kiçik bərabərdir 0 ola bilər, böyük bərabərdir 0 ola bilər. Təbii ki, burada da belə. Yəni, fərqi yoxdur, burada ayrı olar. Məsələn, burada böyük bərabər 0 olar, burada böyükdür 0 olar. Eyni işarə olmaz və yaxud da burada kiçikdir 0 olar. Hər bir şəkildə ola bilər. Onda yekun bizə yekun bərabərsizlik lazımdır. Hər ikisini sadələşdirmək lazımdır. Sonra bir ədəd oğuz üzərində göstərib onların kəsişməsini götürmək lazımdır. Kəsişməni dedik ki, baxın, buradan belə iki hərfini oxşadaraq yadınızda saxlaya bilərsiniz ki, bu zaman bu işarə olduqda kəsişmə götürürük. Bəs bu işarə olduqda burada bərabərsizliklər heyəti olur. Məsələn, böyükdür 0. Bu bərabərsizliklər heyəti olur. Bu zaman hər birini ayrı-ayrılıqda həll edirik. Bu zaman da birləşmə götürürük. Yenə dediyim kimi, bunlar testlərdə çoxlu var, çox sayda var və vaxt itirmək istəmirəm. Əsas dərsin izahındayıq. Sonra test izahlarında bunların hər birinə toxunacaq və daha aydın olacaq. İndi baxaq kvadrat bərabərsizliklərə. Deməli, deyirik ki, ax kvadrat üstə gəl bx üstə gəl c böyükdür 0. Böyük bərabərdir 0, kiçikdir 0, kiçik bərabərdir 0, kiçikdir 0 şəklində olan bərabərsizliklərə kvadrat bərabərsizliklər deyilir. Bəs kvadrat bərabərsizlikləri həll edəndə necə həll edir? Buradan biraz qarşılıq görünsə də, ancaq o qədər də qarşılıq olmayan 1-2 qayda var. Birinci halda deyirik ki, əgər A da böyükdir 0, baxın burada A böyükdir 0, D də böyükdir 0 olarsa, A böyükdir 0 olarsa, bilirik ki, parabola, çəkilən parabolan qolları yuxarı olur. Bunu onu çəkəcəm, deyəcəm. D böyükdür 0 olanda, baxın, burada qollar yuxarı, yuxarı, buna görə göstərir. Bunu göstərir, yəni. D böyükdür 0 olanda da bilirik ki, bu tən, belə deyək, baxın, bu tənliyin iki bərabər, bu, və yaxud da ki, kvadrat bərabər,
kvadrat üçgeninin iki beraber kökü olur. Məsələn, bunu x-ə bərabər eləyəndə belə yazılıb. Ax kvadrat üstə gəl bx üstə gəl c bərabərdir 0 tənliyinin 2 bərabər, daha doğrusu 2 həqiqi kökü olur. x1 və x2 kökləri olur. Ona görə biz bunun parabolasını daha doğrusu qrafikini nəzər çəkirik. Bu bizim, baxın, ağzı yuxarı, qolları və yaxud da qolları yuxarı parabol olur. Və ədəd oxunu 2 nöqtədə kəsir. X1 və X2 nöqtəsində. X2. İndi, burada gördüyünüz, baxın, yuxarı hissədə müsbət, aşağı hissə həmişə mənfi olur. Nə demək? Baxın, burada müsbətlər və burada mənfilərdir. Niyə içəridə göstərən mənfilər? Onu da deyəcəm. İndi bizə deyir ki, AX kvadratı üstə gəl bx, üstə gəl c. Böyükdür 0. Biz burada bunun tənliyin köklərini tapmalıyıq. Baxın, hansı ki x1, x2 köklərini. Və daha sonra bizə müsbətlər lazımdır. Müsbətlər haradadır? Baxın, gördüyünüz kimi bu hissədə. Ancaq çöldən. Nəyə görə çöldən deyirik? İndi biz bunu göstərəndə, bunu aralıq kimi göstərəndə, bunun həllini yazırıq mənfi sonsuzluqdan. X1-ə qədər, əgər baxın, burada bərabərdirsə, buranın içində dolu götürmüşük. X1-ə qədər birləşmə, X2-dən müsbət sonsuzluğa qədər. Baxın, hansı ki, bizə lazımlı olan hissələr hansılardır? Baxın, bura. Bura və bura. Yəni, bu içəri bizə aid deyil. Bu, hətta bu sarılar da belə götürmək olar. Bizə baxın, bu sarılı göstərdiyimiz hissədir. Bu da mənfi sonsuzluğa X1-ə qədər. Ona görə plusları çöldə qoymuşuq ki, yəni ki, içəri bizə aid deyil. İndi, əgər burada bərabər olmayan götürsəkdir, burada sadəcə olaraq yumru yazacaqdır. Və onda da burada belə olacaqdır. Açıq mötərzə. İndi, əgər bizə deyirsə ki, AX kvadratı üstə gəl BX üstə gəl C. Kiçikdir və yaxud da kiçik bərabərdir. Sıfır olarsa, mənfilər lazımdır bizə. Onda artıq bizə bu içəri lazım olacaq. Baxın, artıq içərini götürəcəyik. Əgər bərabərlik yoxdursa, yəni sadəcə kiçikdir, sıfırdırsə yazırıq x1 və x2. Əgər bərabərlik varsa, x1 və x2 olur. Onda da buranın içərini də dolu götürürük. Ümid edirəm, bu aydın olar. Çox da çətin bir şey deyil. İndi misal yazdıqca da daha da... Təkmilləşdirəcəyik bunu. İndi baxırıq ikinci halda. Bir də bunu deyim ki, burada əgər A kiçikdir 0 olarsa, onda parabolanın qolları aşağı olur və yenə də eyni qaydalar tətbiq olunur. Burada da müsbət hissə yuxarı olur, mənfi hissə artıq aşağı olur. Sadəcə qolları aşağı çəkirik. Onda buralar mənfi olur. Buralar isə müsbət olur. İçəri. Yəni, baxın, bura müsbət olur. Çöldə mənfi. Sonra, deməli, nə indirik? Yəni, əgər mənfi ilə yadınızda qalması və yaxud da sizə mənfi çətinlik göstərsə, nə inəmək olar? Məsələn, bizə verilib ki, bir bərabərsizlik. Mənfi 2x kvadratı üstə gəl 5x, üstə gəl 7. Böyükdür 0. Bizə deyir, bunu həll et. Axı, mənfi ilə görməmişik və yaxud da ki, bilmirik. Belə deyək ki, bilmirik də, düşünək ki, bilmirik və yaxud da unutmuşuq. Nə inirəm? Bunun hər tərəfini vururam mənfi 1-ə. Baxın, bu bərabərsizliyin. Olur onda. Mənfi 2x də vurdum mənfi 1-ə. Oldu. Müsbət 2x kvadratı, çıx 5x, çıx 7. Artıq bu işarə mənfiyə vurduğumuza görə işarənin əksinə dəyişir. Bunu öyrəndik bayaq. İndi bunu... Baxın, bu qayda ilə tətbiq eləmək olar. Yəni, bir dənə bu qaydanı öyrənsək, yetər. Sonra, ikinci halda. Deyirik ki, əgər A böyükdür 0, bu qaydada qollar yuxarı olduğuna görə və D bərabərdir 0 olarsa, verilən kvadrat tənliyin bərabərsizliyin D bərabər 0 olanda bilirdik ki, x1 bərabərdir x2-yə 2 dənə kökü var. Bu zaman, deməli, parabola
Ədəd oxunu bir nöqtədə kəsir. Yəni bu şəkildə indi bir dənə bunu düzəldim. Tam bir nöqtədə kəsir. Hansı ki verilən bu nöqtədə. İndi burada biraz mürəkkəbdir. Necə yazaq? Bu x1, x2, bir dənə x1 yaza bilərik və yaxud da x yaza bilərik. Bir dənə qiymət alır çünki. İndi burada məsələ nədir? Deyir ki, ax kvadratı üstəgəl b2 üstəgəl c. Bu bərabərsi. Əgər böyükdür, sıfırdırsa, biz onda hansı? Baxın, buralar həmişə müsbətlərdir. Böyükdür, sıfırdır. Burada onda. Baxın, burada x boş olur içərisi. Böyükdür, sıfır. Bərabərlik yoxdur. X-in qiymətini özünün x-i almır. Bunun sadəcə sıfırı, yəni bir dənə kökü var. Bu, bilirsiniz necə? Bu bərabərdir sıfır tənliyinin bir kökü var. Amma bunun biz sıfırını tapırıq. Sıfırları bir dənə x-dir. Yəni bu bərabərsizliyi sıfıra çevirən bir dənə x-dir. Hansı ki, baxın burada. Bizə deyir ki, bu sıfıra bərabər olmasın. Olmasın. Yəni bunu sıfıra çevirən qiyməti almasın. Bir də təkrar edirəm. Deməli, biz bilirik ki, baxın, bu tənliyin bir dənə kökü var. Nədir? X. X1, X2 birbirine bərabər iki kökü var da bu söz. Yəni, bir dənə, məsələn, 5, 3, 10, mənfi 2, mənfi 5, məsələn, bu qiyməti alır. Amma bizə bərabərsizlikdir. Yəni, deyir ki, bax, bu böyükdür sıfır olsun. Yəni ki, sıfıra bərabər olmasın. Ona görə də bunu sıfıra çevirən, hansı ki, bu 5 qiyməti, 10 qiyməti və yaxud da neçədə bu X-i, biz almayacaq. Ona görə içini boş götürürük. Və bunu aralıq şəklində göstərəndə yazırıq mənfi sonsuzluqdan x-ə qədər boş olmaqla, yəni x-i almır. Sonra bura qədər gəlir, baxın, bura qədər gəlir x-ə. X-i almır, atılır x-in üstündən keçir bu tərəfə. Aydın oldu yəqin ki, x-ə qədər gəlir, x-i almır, sonra x-dən müsbət sonsuzluğa qədər davam edir. Yəni, belə deyə bilər, bir dənə oradakı iştirəklər sinim, sonra lazım olacaq. X-dən müsbət sonsuzluğa qədər. İndi, bunu bildik. Deyir ki, ax kvadratı üstəgəl bx üstəgəl c. Böyük bərabərdir sıfır. Sıfıra bərabər olsun, böyük olsun. Onda bunun nəcər olur? Baxın, burada bərabərliyi olduğuna görə artıq x-i alacaq. X-i də alırsa, bir dənə bizə belə sıfırımızı sıfıra çevirən qiymət x-dir. X-i də alırsa, buradan başlayır, davam edir. Baxın, hamısını alır. Artıq x-in üstündən atılmır. X-i də alır. X-ə də dəyir. Ona görə nə deyirik? Mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Yəni, bütün ədəd oxu bunun həlləri olur. İndi yazır ki, ax kvadratı üstəgəl bx üstəgəl c. Kiçikdir 0. Baxın, burada bu mənfi qiymət alır, yox, ancaq qollar yuxarıdır, ancaq müsbət qiymətlər alır. Ona görə bu olur, boş çox. Bir də deyir ki, ax kvadratı üstəgəl bx üstəgəlsi kiçik bərabərdir 0. Kiçik bərabər 0 dediyinə görə, baxın, burada bərabərlik götürürük. Mənfilər əslində bu içəridir. İçəri yoxdur deyə biz boş çoxluq götürdük. Amma kiçik bərabər 0 deyəndə bərabərdir 0 olduğuna görə bunu 0-a çevirən qiymət nədir? Bir dənə x. Yenə burada əgər kiçikdir 0, yox, a mənfi olarsa, yəni hər tərəfi mənfiyə vuraraq bayaq dediyimiz qaydanı tətbiq etmək olar. İndi baxaq, üçüncü halda deyirik ki, yenə a müsbətdir 0, yəni a böyükdür 0, daha düz. D kiçikdir 0 olarsa, bilirik ki, D kiçikdir 0 olarsa, tənliyin onu 0-a çevirən həqiqi kökü yoxdur. Yəni, verilən üçədinin ax kvadratı üstəgəl bx üstəgəlsə və bunun qrafikini çəkək. Artıq qrafik çəkək üzərində görə biləcək rahat. Yəni, x deməli, ədəd oxunu heç bir nöqtədə kəsmir. Ona görə bunu ancaq müsbətlər alır. Yəni, hər tərəfdən müsbətdir. Belə göstərək. Hər tərəfdən müsbətdir. İndi məsələn, belə göstərək, bir dənə burada qalsın. Deyirik ki, ax kvadratı üstəgəl bx üstəgəlsə, əgər bizə desə ki, böyükdür 0 və yaxud da böyük bərabərdir 0, hər ikisi
Baxın, böyükdə 0, böyük bərabərdir 0. Bu zaman bunun aldığı qiymətlər, baxın, ancaq müsbət qiymətlər alır. Yəni, bu qrafiki yuxarıdadır, müsbətdədir. Mənfi ilə heç bir əlaqəsi, aşağı mənfidir, aşağının mənfi olduğunu bilirik. Yuxarıda müsbətdir. Baxın, aşağı ilə heç bir əlaqəsi yoxdur. Burada gördüyümüzün aşağı ilə bir dənə x nöqtəsində əlaqəsi vardır. O da bərabərdir 0-a çevirən. Ancaq mənfi, mənfi deyil, mənfi qiymət yenə dalmırdı. Bu, baxın, bu parabolan qolları aşağı keçmir. Aşağıda, yəni mənfi tərəfdə deyil. Sadəcə bir nöqtədə kəsir, o da ancaq 0-a çevirirdi. Burada görürsünüz, ümumiyyətlə 0-a çevirən də yoxdur. Böyükdür, böyük bərabər 0-da, deməli, interval olacaq mənfi sonsuzluğa, müsbət sonsuzluğa qədər. Yəni, bütün qiymətləri, istənilən qiyməti yerinə yazdıqda həmişə müsbət qiymət alır, həmişə müsbət olur. Bəs, ax kvadrat üstə gəl bx, üstə gəl s. Bx, üstə gəl s kiçikdir və yaxud da kiçik bərabərdir 0 olanda bunun həllər çoxluğu olur, boş çoxluq. Yəni, heç bir halda bu mənfi almır. Ona görə boş çoxluq olur. Sonra, var intervallar üsulu ilə həll. Necə olur intervallar üsulu ilə? Məsələn, bizə belə deyək, bu şəkildə bir, 2 çıxılsın 3, 2 üstə gəl 7. Tutam, böyükdür 0. Bizə bu cür, bu çox adlı şəkildə də verilə bilər. Belə vuruqlara ayrılmış şəkildə də verilə bilər. Yəni, məsələn, bu belə olar x kvadratı. Deməli, 3, 2, 7, 2, üstə gəl 4, 2, çıx 21, böyükdür 0 şəkildə də verilə bilər. Bunu vuruqları ayıraraq, baxın, bu yuxarıdakı ifadəmiz alınır. Yəni, vurub sadələşdirsək, bu aşağıdakı şəkildə olur, vuruqlar artıq yuxarıdakı şəkildə olur. Biz çünki bu şəkildə veriləndə, biz bunu vuruqlarını ayırmalıyıq mütləq. Nəyə görə? Yəni, bunun köklərini, sıfırlarını tapmalıyıq. Məsələn, onun sonra, deyək ki, yuxarıdakı şəkildə verilib, testlərdə qarşımıza çıxacaq, izah edəcəm. Bunun kökləri nədir? Bunun sıfıra çevirən nədir? Baxın, bu ifadənin sıfıra çevirən nədir? Yəni, x-in yerinə 3 yazsam, bu ifadə sıfıra çevirilər. Burada da. Burada da x-in yerinə mənfi 7 yazsam. Buna əsasən ədəd oxu çəkilir. 3 və intervallar üsulunu izah edirəm. 3 və 7, mənfi 7 qeyd olunur. Baxın, böyük sıfır bərabərlik yoxdur. İçini boş yazıram. Mənfi 7 və 3. Birinci mənfi 7 gəlir deyə. Daha sonra, baxın, belə intervallar çəkilir. İndi baxırıq ki, 3. Buradan, məsələn, mənfi 7-dən bu tərəfdə, baxın, mənfi 7-dən bu tərəfdə bir ədəd götürürük. Nə olar? Mənfi 10. Və gətiririk mənfi 10-u bu ifadədə x-i harada x görürük, yerinə yazırıq. Olur 10 çıx 3, 10 üstə gəl 7, mənfi 10, mənfi 10, mənfi 10 üstə gəl 7. Baxırıq görə bunun cavabı nə olur? Burada olur mənfi 13 vurulsun mənfi 3. Mənfi, mənfi müsbət olur. Bu, deməli, qiyməti müsbət ədəd oldu. Müsbət ədəd. Müsbət neçə olduğu mənası yox. Əsas odur ki, müsbət ədəd oldu. Onda biz bura nə yazırıq? Müsbət. Daha sonra, burada nizamlı gedir əslində. Yəni, kvadrat və ya təkrar kök yoxdursa, bura mənfi, bura müsbət olmalıdır. Yerinə yazaq, izah edirik, göstərim. İndi burada bu aralıqda bir ədəd götürürük. Məsələn, baxın, mənfi 7 ilə 3 arasında nə var? Tutalım 0 var. Gətirib yenidən 0-ı yuxarıda yazıram. 0 çıx 3 mənfi olur. 0 üstə qəl 7 müsbət olur. Mənfini müsbətə vuranda da bizim cavabımız edir. Mənfi, bura mənfi olur. İndi buradan bu tərəfə, məsələn, müsbət 10 götürürəm. Hər hansı bir 10 ədəd. 10 çıxılsın, yerinə yazıram. 10 çıxılsın 3, neyin ədəd? Müsbət ədəd. 10 üstə qəl 7 müsbət. Müsbət, müsbət edir, müsbət. İndi baxdıq ki, bizə lazımdır, sıfırdan böyüklər lazımdır, müsbətlər lazımdır. Baxın, burada, bir də buradır. Yəni, biz burada artıq nə yazırıq? Birləşmə ilə götürəcəyik. Yazırıq mənfi sonsuzluqdan, deməli, mənfi 7-yə qədər birləşmə 3-dən müsbət sonsuzluğa qədər. Yəni, burada ancaq müsbətlər alır. Bizə mənfi lazım deyil. Bura əgər mənfi olmuş olsaydı, baxın, 0 olsaydı, onda biz mənfi 7, 3 aralığını götürəcəyik. Sonra, deyirik rasional bərabərsizliklər. Necə deyirik? Deyirik, px hər hansı bir çox ədlidir, qx də hər hansı bir çox ədlidir. Böyük bərabərdir 0, böyükdir 0, kiçik bərabərdir 0, kiçikdir 0 şəklində olan bərabərsizliklərə rasional bərabərsizliklər deyilir. Bu rasional bərabərsizlikləri də intervallar üsulu ilə həll edirik. Ancaq burada diqqətli olmalı olduğumuz bir hissə odur ki, Qx fərqlidir, 0 olmalıdır.
Bəs bunu harda tətbiq edirik? Məsələn, yazır ki, x kvadrat çıx 9 bölünsün 2x üstə gəl 1. Və bizə deyir ki, böyükdür 0 olsun. Deməli, və yaxud da böyük bərabər 0 yazaq. İndi bunu necə həll edəcəyik? Yuxarını sadələşdirir. X çıx 3, x üstə gəl 3 olur. Nəsəl gəl yazım. Yuxarı deməli, x çıx 3, x üstə gəl 3 olur. Bəs aşağıda x üstə gəl 1. Böyük bərabərdir 0. İndi baxırıq. Bunu 0-a çevirən qiymət nədir? 3. Bunu 0-a çevirən mənfi 3. Bunu 0-a çevirən mənfi 1. Deməli, biz nəyini yiyəcəyik? Burada bərabər olmağına baxmayaraq, heç vaxt mənfi 1-i kök kimi götürməyəcəyik. Və ədəd oxunu çəkirik. Ədəd oxumuzu çəkək. İndi verilənləri üzərində qeyd edək bu kökləri. Yazıram. Birinci nə yazacaq? Mənfi 3. Mənfi 3-ü nöqtə kimi götürürük. Niyə? Çünki burada bərabərlik var. Mənfi 3, mənfi 1-i aralıq kimi götürürəm. Çünki məxrəc 0-a bərabər ola bilməz. Bir də müsbət 3 götürəcək. Müsbət 3-ü də nöqtə kimi. Yəni intervallarımızı çəkirik. İndi baxıram. Buradan bir ədəd götürürəm. Məsələn, mənfi 10. Yerinə yazıram. Mənfi 10. Bu ifadəni görək mənfiyə çevirir, yoxsa müsbətə çevirir. Mənfi 10 çıxı 3 mənfidir. Mənfi 10 üstə gəl 3 mənfidir. Mənfi 10 üstə gəl 1 mənfidir. Mənfi vur mənfi müsbət, böl mənfi müsbət. Mənfi. Bir də deyirəm, mənfi vur mənfi yuxarıda, baxın, vurmadı. Mənfini mənfiyə vuranda burada mənfi olur, bu da mənfi olur. Mənfini mənfiyə vuranda müsbət, mənfiyə böləndə mənfi. Deməli, burada mənfidir. Sonra, indi baxırıq, burada aralıqda, məsələn, mənfi 2 götürürük, burada mənfi 2 götürürük. Görək, burada müsbət olacaq, yoxsa mənfi olacaq. Mənfi 2 yazdıq bura. Mənfi 2 yerinə yazsaq, baxın, yuxarıda nə olur? Mənfi 2 çıx 3, mənfi 5-idir. Mənfi olur. Burada müsbət olur. Burada da mənfi olur. İndi mənfi vur müsbət. Edəcək mənfi. Mənfiyə bölündə müsbət. Bura müsbət. Burada məsələn 0 götürək bu aralıqdan. Üstünə yazsaq yaxşı olar özünüz üçün. 0-ı yerinə yazsaq. 0 çıx 3, mənfi. 0 üstə gəl 3, müsbət. 0 üstə gəl 1, müsbət. Mənfi vur müsbət. Mənfi bölün müsbət, mənfi olacaq. Burada ardıcılıqla geçsə, burada müsbət olacaq. Yerinə yazıb yoxlayada bilərsiniz. İndi bizə nə lazımdır? Sıfırdan böyük və bərabər. Bizə müsbətlər lazımdır. Baxın, bura. Deməli, bir də bura. İndi yazırıq. Mənfi 3. Mənfi 3-dən. Mənfi 3-ü nöqtə kimi götürür. Çünki qapalı mötərizə. Çünki burada nöqtədir. Mənfi 3-dən mənfi 1-ə qədər. Və birləşmə 3-dən. Müsbət sonsuzluğa qədər. Bu da rasional bərabərsizliklərin həll üsulu. İndi keçək modullu bərabərsizliklərə. Bu da biraz mürəkkəblik var modullu bərabərsizliklərdə. İndi bir-bir deyəcəm. Deməli, ilk qayda olaraq deyir ki, f(x) modulda f(x) böyükdür a və a müsbətdir. Bu şərt olaraq. A sıfırdan böyük olan halda. Biz burada birləşmə götürürük. Yazırıq f(x) böyükdür a və bir də f(x) kiçikdir mənfi a. Deməli, bir dəfə olduğu kimi yazırıq. Baxın, bunu olduğu kimi, modul olduğu kimi açırıq. Bir dəfə də işarəni dəyişib, deməli, anında qarşısında mənfi yazırıq. İndi burada sonra biz, baxın, bu mötərizə olduğuna görə bunların birləşməsini yazırıq. Birləşməsini. İndi deyəcəksiniz ki, bəs necə yadımıza saxlayaq ki, bu birləşmədə, bu kəsişmədə. İndi buna da uyğun bir dənə, belə deyim, ipucu deyəcəm sizə. Burada f(x) indi kiçikdir a. Yəni a-mız müsbətdir. İndi burada kəsişmə götürürük. Yəni f(x) böyükdür a-dan və f(x) kiçikdir mənfi a-dan. İşarələri dəyişirik hər iki halda. Bir dəfə olduğu kimi açırıq, bir dəfə də işarəni. Bu zamanda kəsişmə. Bəs indi nə bilək ki, biz burada, baxın, bu şəkildə olanda birləşmə, bu şəkildə olanda kəsişmə yazacaq. Baxın, buna
Yadınızda da saxlaya bilərsiniz əzbər. Bir də ipucu deyim sizə. Baxın, burada görürsünüz, buradan bir xətt çəksəm ki hərfinə oxşuyur. Yəni burada kiçikdir olanda kiçikdir. Baxın, dediyimiz kimi modul kiçikdir A-dırsa K kəsişmə. Buradan kəmişə kəsişmə götürürük. Yəni həqiqətən bu fərq edir. Bərabərsizliklər çəkəndə elə olur ki, məsələn, yuxarıda birləşmə götürməlisiniz, amma heç bir şəkildə birləşmir. Bu testləri yazdıqca görəcəyik. Yəni ki, interval yazdınız, qrafiki çəkdiniz, kəsişmə yox, birləşmə yoxdur. Onda düşünəcəksiniz ki, onda bu kəsişməsini götürək. Və yaxud da necəsə, birləşmə yoxdur, birləşmə alınmır. Və yaxud da kəsişmə alınmır. Məsələn, burada elə olacaq ki, kəsişmə alınmır. Heç biri kəsişmir. Onda biz bunun, deməli, boş çoxluq yazacaq ki, bu boş çoxluqdur. Bunun kəsişmə alınmırsa, biləcək ki, mütləq biz burada kəsişmə götürməliyik. Kiçikdir olanda kəsişmə götürməliyiksə, baxacaq, kəsişmirlərsə, deməli, bu ifadənin, bu bərabərsizliyin kökü yoxdur. Və yaxud da boş çoxluqdur. İndi buna aid nümunələr yazmaq olar, ancaq ehtiyac yoxdur. Deməli, testlərdə bunların hər birini yazacaq. Bəs burada A böyükdür, A kiçikdir, 0 olarsa, A kiçikdir, 0 olan halda deyirik ki, f(x) modulda f(x) kiçikdir A. Burada kiçikdir A olanda, gəl birinci böyükdür yazıq, yuxarıda da böyükdür. Məsələn, deyirik ki, A kiçikdir 0, A mənfədətdir, A mənfi 5-dir, A mənfi 3-dür. F modulda f(x) də böyükdür A-dan, yəni böyükdür mənfi 5-dən. Burada mənfi sonsuzluq, müsbət sonsuzluqdur. İndi nəyə görə mənfi sonsuzluq, f(x)-in qiyməti nəyə görə mənfi sonsuzluq, müsbət sonsuzluqdur? Çünki əgər bu moduldakı ifadə mənfi ədəddən böyükdürsə, biz onu da bilirik ki, moduldan həmişə müsbət çıxır. Həmişə müsbət ədəd çıxır. Yəni biz x-in yerinə nə yazsaq da, x-in yerinə istənilən ədədi yazsaq da, bu ifadəni müsbət edəcək. Və bu da həmişə mənfi ədəddən böyük olacaq. Mənfidən böyük olacaq. Bunlar dediyim kimi testdə daha da aydın izah edəcəm. Yəni, əgər dərs sahana baxırsa, mütləq test sahana da baxın. Və ikinci halda f(x) modulda f(x) kiçikdir A. A-mız da mənfədətdir. Bu isə heç vaxt ola bilməz. Nəyə görə? Biz bilirik ki, moduldan həmişə müsbət ədəd çıxır. Məsələn, içərisi mənfi olsa da, x-in yerinə elə ədəd qoyuruq ki, içərdəki ifadəni mənfiyə çevirir. Ancaq moduldan həmişə müsbət kimi çıxırsa, bu heç vaxt mənfi ədəddən, mənfi 5-dən kiçik ola bilməz. Həmişə böyük olacaq. Ona görə də bunun həllər çoxluğu olur boş çoxluq. Bir də burada, məsələn, A-ların yerində hər hansı, ümumiyyətcə yuxarıda göstərdiyimiz, baxın, bütün bu qaydalar, baxa görə elə bunlar hamısı. Yəni, A-nın yerində hər hansı başqa bir çox hədli olsa da ödənir. Məsələn, bura jx yazaq və də jx. Çox ədillərdə də ödənir. Onda da, yəni burada da A-ların yerinə jeksiyasız, yəni kəsişmə, birləşmə eyni olduğu kimi qalır. Onda burada olmur. Baxın, bir dənə yuxarıdakı olur. Yəni burada jeksin mənfi olduğu belə görünmür. Sadəcə, bax, belə A-ların yerində də jeks olur. İndi dedik bunları, keçək irrasional bərabərsizliklərə. Deməli, deyirik ki, irrasional bərabərsizliklərdə bu kök altılar daha düzü belə daxildir. Kök altında f(x). F(x) gördüyümüz hər hansısa bir funksiyadır. Və yaxud da ki, bizim x kvadrat üstə gəl 5, x üstə gəl 5, hər hansısa bir çox ədli kimi bunu deyə bilərik. F(x) böyükdür A. Və burada A da böyükdür 0 olarsa. A böyükdür 0. Yəni A müsbət ədəd. Onsuz da bu kök altı ifadə müsbət ədəddən böyükdür. Yəni həmişə müsbət alınır. Kökdən həmişə müsbət çıxır. Ona görə biz bunu həll edərkən artıq A-ya baxmırıq. Bu, belə deyək də, bu həmişə müsbət olan köklər atılır. Yəni biz bilirik ki, burada nə olur olsun, bu müsbətdir. Və A-dan böyükdür. Onda biz bunu sadəcə hər tərəfi burada dərəcə eynidirsə, biz bunu eyni dərəcədən qüvvətə yüksəldirik. Məsələn, 2-dirsə kvadratını yazırıq, 4-dirsə, 3-dirsə, 3-dir. Əsasən, cüt dərəcədən olanda, yəni məna daşıyır. Məsələn, 4-dirsə, hər tərəfi 4-dən yüksəldirik və yaxud da belə verilərsə, sadəcə kök altında onu yazırıq f(x), hər tərəfi kvadrata yüksəldik, böyükdür A kvadratından. Bunun həlli bu cür olur. Sonra yazır ki, f(x) kiçikdir A-dan və A böyükdür 0. A müsbət ədəddir. F(x) də A-dan kiçikdir. Bu zaman nə edirik? Biz bilirik ki, kök altı ifadə mütləq həmişə 0-dan böyük olmalıdır. F(x)
Deməli, böyükdür 0. Hətta böyük bərabərdir 0. 0-a bərabər də ola bilər. Yəni bu şərti götürüb bir də yazırıq f(x). Deməli, kiçikdir a kvadratından. Daha sonra bunları hər birini həll edirik. Sonra yazırıq f kök altında f(x) böyükdür a-dan və a kiçikdir 0-dan. A mənfədətdir. Bilirik ki, bizim f(x)imiz həmişə mənfi ədəddən böyükdür. Yəni ki, bir dəqiqə burada böyükdür 0. Deməli, yox, hələ bunu deyək. Orada düşündüm ki, nəyəsə əksik dedim. Yuxarıda birinci halda. Yəni, birinci bir də zahidim. Məsələn, burada yazdık ki, A müsbət ədəddir, 5-dir. 5-dən böyük. Bizə elə bunu elə həll etmək lazım ki, bu 5-dən böyükləri, məsələn, 5-dən böyük ədədlər alsın. İndi baxırıq üçüncüyə. Burada A mənfi ədəddir. Biz bu da göstərir ki, baxın, bu ifadə mənfi ədəddən, məsələn, mənfi 5-dən böyükdür. Biz bilirik ki, onsa bu mənfi 5-dən həmişə böyükdür. Həmişə böyükdür. Ona görə bu hala baxmırıq. Yəni ki, bunu kvadratına yüksəltməyə baxmırıq. Biz sadəcə baxırıq, f(x) böyük bərabərdir 0. Yəni, biz əsasən daxilə baxırıq ki, daxil kökaltı ifadə 0-dan böyük bərabər olsun bu ifadəyə. Bu zəvvələ baxırıq. Bu hala. Bir də yazırıq ki, kökaltında f(x) kiçikdir a, a da kiçikdir 0. Deməli, mənfədə demiş a-mız. Və bizim bu f(x)imiz də a-dan kiçikmiş. Sizcə belə hal olar. Yəni, kök altından mütləq müsbət qiymət çıxır. Və bu da a-dan kiçik ola bilməz. Ona görə bunun həllər çoxluğu olur, boş çoxluq. Yəni, belə bir bərabərsizliyin həlli yoxdur. Demək olar ki, ümumi belə deyim, qaydaları dedim sizin üçün. Artıq gerisini və daha dərindən biz bunun test izahlarında baxacaq. Bu dərsimiz bura qədər. Bəyəndisinizsə, faydalı olsa bəyənməyi, abunə deyilsə, abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə qədər hələlik.